Hörmətli tamaşaçılar, bir daha hər vaxtınız xeyir olsun. Təcili xəbərimiz var. Belə ki, sentyabrın 12-si saat 11:25-radələrində Azərbaycan ordusunun Naxtəvan Muxtar Respublikası, Şərü rayonunun Havuş yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri Ermənistan silahlı qüvələrinin üzbəci istiqamətə yerləşən bölmələri tərəfindən atıcı silahlardan atəşə tutulub. Müdafiə Nazirliyinə verilən xabərə görə, ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Xatırladaq ki, bu gün saat 09:45-dən 10:00-a dək Ermənistan silahlı qüvvələrinin bölmələri Dəvəli rayonunun Birəli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Sədərək rayonunun Sədərək yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini də müxtəlif çaplı atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Bir daha diqqətinizə çatdırırıq ki, sentyabrın 12-si saat 11:25 radələrində Azərbaycan ordusunun Naxtəvan Muxtar Respublikası, Şəhrur rayonunun Havuş yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri Ermənistan silahlı qüvəllərinin Üzbəy istiqamətində yerləşən bölmələri tərəfindən atıcı silahlardan atəşə tutulub. Müdafiə Nazirliyinə verilən xabərə görə ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Xatırladaq ki, bu gün saat 09:45-dən 10:00-a dek Ermənistan silahlı Qub bölmələrinin bölmələri Dəvəli rayonunun Birəli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Sədərək rayonunun Sədərək yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplatıcı silahlardan bir neçə dəfə atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Belə hörmətli tamaşaçılar, ən son xəbərləri bilmək üçün bizi izləməkdə davam edin.